İran'ın ordusunun %80'i Türklerdi. İran meydan okuyorsa da ordusuna güveni meydan okuyor. Ordu kimdi? Ordu Türklerdir. İndi buradaki Azerbaycanlılar, bizim Azerbaycanlı soydaşlarımız, kardeşlerimiz bunu anlamalıdırlar, bilmelidirler ki bu Fars şovinistlerinin, kurnaz mollaların temel məqsədi oradaki o çoxluğla, hemen o Türk çoxluğundan, Azerbaycanlı çoxluğundan etrafı düşman eləməkdir. Onları başka xalqlarla, çevre devletlerinden düşman eləmək istəyir. Bu tərəfdən, məsələn, İraqla savaşdı. Xameyni hakimiyyətə gələn kimi İraqla savaşdı. Azərbaycanın nəyinə lazım idi İraqla savaşmaq? Güney Azərbaycan. Lazım idi İraqla savaşmaq. İraq və İraq əhalisi Güney Azərbaycanı nə pis eləmişdi? Nə eləmişdi? Torpağını işğal eləmişdi, ərazisinə raket atmışdı, şəhərlərini dağıtmışdı. Nə eləmişdi? 10 minlərlə insan hələk oldu. Bu Fars Molla rejiminin cüdazına getdi. Nə işi var idi Azərbaycanın ki, Azərbaycan, amma Farslar savaşmaq istəyir, özü geçsin savaşsın. Bu savaşa bilmir. Hatta onun tarixində bir kimləsə də savaşdı və kimisə də yendi və bu savaşda da bunun filan qəhrəmanı var. Bir örnək göstərin. Bir film çəksinlər tarixlərindən. Yox belə bir şey. Bunların ən böyük qəhrəmanı Hasan Sabbah Səlcuq dönəmində ortalığı qarışdırırdı. Türk xalqlarını bir-birindən düşman eləmək və sarayın içərisində rəxnə salmaq. Bunlar bunu bacarırlar. İndi sən heç kəsinlə savaşa bilməzsən. Sənin əskəri yetənəyin yoxdur, əskəri bacarın yoxdur. Sən kimi kimlə savaşdırırsan? İçərdəki Azərbaycan əhalisini ətrafla düşman eləyir. İraqla düşman elədi. İndi İsraillə düşmən eləyir. İsrailin özü təbii ki, pərdə arxasında İsrailin hər cür alış-verişləri var. Hökumət olaraq alış-verişləri var. İndi Azərbaycan əhalisi İsrailə, İsrail Azərbaycan əhalisinə nə edib? Azərbaycana nə pis deyib İsrail? Ya bunu bir insanlar özünə sual verməlidir. İran Ermənistana yardım eləyəndə, işğal olunmuş işğala yardım eləyəndə, işğal olunmuş əraziləri soyub talayanda, dağdanda İsrail Knessetinlə, lobbisinlə Azərbaycanın haqq səsinin yanında oldu. Nə pis elədi İsrail? Nəyimizi apardı, nəyimizi çaldı, nəyimizi əlimizdən aldı? Haranı işğal elədi Azərbaycanın? İstər güney olsun, istər quzey olsun. Kimə pis elədi? Tarixdə bir örnək çəkin ki, Azərbaycana güneyə və yaxud da quzeyə o pis elədi. İsrail farsların fitnə fəsadına görə Azərbaycan əhalisi İsrailin nə düşmən olmalıdır? Və ya o qədər bunlar əndəzəni açdılar ki, indi Azərbaycanı hədələyirlər və Türkiyəni hədələyirlər, Türkiyə meydan oxuyurlar. Kimə güvənib meydan oxuyurlar? Təbii ki, oradakı Azərbaycan əhalisinə. Bunların siz məqsədinə baxın. Azərbaycan əhalisindən o tərəfi Azərbaycanından. Çünki əskər odur. Bu tərəfki Azərbaycanı qarşı-qarşıya gətirmək istəyir. Oradakı Azərbaycan əskərinə deyir ki, arazı keç bu tərəfə hücum elə. Türkiyəyə meydan oxuyur. Sən özün meydan oxuya bilməzsən, sən özün savaş bilmirsən, tarixində heç vaxt savaşmadın sən. Savaşsan bir qəhrəmanın olardı. Aydın məsələdir ki, sən Azərbaycan türkünə arxayın olub kiməsə də meydan oxuyursan. İndi Azərbaycan türkü də bu qadasını aldıqlarında bir bunlardan soruşsun ki, qardaş, sən məni niyə onunla bununla düşmən eləyirsən? İraqla düşmən elədin. Nə qədər insanımız öldü. İsrail düşmənçiliyi eləmək istəyirsən, get düşmənçiliyi elə görüm, nə inirsən? İsrailə sənin gücün çatır, səndən 50 dəfə balaca ölkədir. Bir şey eləyə bilərsən, ged elə görüm, eləyə bilirsən. Sən mənə güvənib, mənim arxamda gizlənib, İsrail düşməndir, Amerika düşməndir, o tərəfdən İraq düşməndir, indi də mənim öz qardaşım düşməndir. Ya belə alçaqlıq, belə yaramazlıq, namərdlik olar mı?
Bunu nihayet oradaki əhali anlamalıdır, oradaki əhali başa düşməlidir və bunları sormalıdır ki, sən kimi kimin üstünə göndərirsən? Şeyh Allah şükür Paşa Sadə də məcbur oldu bunu açıq şəkildə dedi. Heç vaxt o belə şeyləri açıq şəkildə demirdi. Məcbur oldu açıq şəkildə dedi ki, qardaşın məni nə? Qardaşın deyil, Tehranda oturan sənin düşmənindir. Qardaşını sənin üstünə göndərmək istəyir. İndi burada sual ortalığa çıxıb, göndərə bilərmi? Evet, o İran kimliyindən başı yüyülmüş insanlar təbii ki var, o insanları göndərə bilər. Və Azərbaycan üçün problem yarada bilər. İndi özünün de onda oturduğu bu dağı kesmiş olacaktı. Yani mesele burasındadır ki, bu Kurnaz Molla rejimi, bu ordunu tətbiqatlarınla, filanlarınla artık Türk dünyasının içerisine düşmənçilik tohumu səpmək istəyir. Azərbaycanla, bu Azərbaycanla, o Azərbaycan birbirine qırdırmaq istəyir. Özü təbii ki, gəlib döyüşməyəcəkdir. Çünki özü döyüşməyi bilmir, döyüşməyi bacarmır. Döyüşən olsa gəlib Türk əsgəridir, Azərbaycan əsgəri gəlib döyüşəcəkdir. Ona görə də biraz bu məsələlərdə diqqətli və ehtiyatlı olmaq lazımdır. Mənə elə gəlir ki, bu manevrlərdə doğrudur bu başı yürümüş insanlar var, bir sürü insanları ələ alıblar. Ama əsgərlərin çoxusu, subayların çoxusu işarələr verirlər de, oradan çeşitli manevrlərdə çeşitli işarələr verirlər. Və bu işarələr təbii ki, bunlar görürlər, təhlil edirlər ki, sabah o silah sənin özünə qarşı, hətta o Genelkurmay başkanı bunların deyirlər, o Bagheri'dir, nədir, soyadlarını da farslaşdırıblar, hiç bilmək olmur ki, hansı türkdür, hansı farsdır. Deyirlər Təbriz'dendir, türkdür. İndi o komanda versə de, emri versə de, əsgərlər onu icra edəcək mi? Alt kademedeki subaylar onu icra edəcək mi? Mən inanmıram. Çünki mesajlar verilir. Ordunun içerisinde mesajlar verilir. Buna göre de İran'ın bu tehlikeli oyunlarına son koymak lazımdı. Bunu da son koymağın yegane yolu ki, Azerbaycan bütün dünya Azerbaycanlılarına sahip çıksın. Ve bu artık dile geldi, bu değildi ki biz bütün soydaşlarımıza sahip çıkalım. Bu meselede de səmimi olmaq lazımdır, ardıcıl olmaq Neyle lazımdır, lazım cəsarətli profesör? olmaq Ne lazımdır. teklif edirsiniz? Bak, Sahip çıkmak lazım. Sahip çıkmak lazımdır. Sen sadece olarak desen yeterlidir. Ben senin öz ve öz kardeşinam. Senin her bir adımına sahip çıkacağım. Ve senin müstəqil devlet kurmak isteklerini alkışlayacağım, destekleyeceğim. O senin hakkındır. Tarihte zorla elinden almış hakkındır. Ve bu haklarını her zaman müdafiye edeceğim.